Azərbaycan Paçıq vulkanlarının ən çox yayıldığı ölkədir. Bu unikal regionda paçıq vulkanlarının sayı 400-ə qədərdir və bu planetimizdə olan paçıq vulkanlarının yarısını təşkil edir. Salyanın Kürsəngi kəndində yerləşən Kürsəngi dağı da sönmüş vulkanik dağlardan biridir. Bu dağ özəlliyi ilə ərazidə olan başqa vulkanik dağlardan fərqlənir. Belə ki, Kürsəngi vulkanik dağında cəmi 1 krater var. Salyan şəhərindən 30 kilometr məsafədə Cənub-Şərqi Şirvan düzənliyində yerləşən və Kür arazo ovalığının ən böyük paçıq volkanlarının biri olan Kürsəngi dağının hündürlüyü təxminən 77 metrdir. Palçıq vulkanı əsrlərdir. Sönmüş hesab olunsa da hər 30-40 saniyədən bir zəif də olsa qaynamağa başlayır. Əsirlərdir özündə dərin sirlər saxlayan Kürsəngi dağını öyrənmək doğrudan da bu gün vacibdir. Həm də ona görə ki, dağın başında olan yeganə kraterdən çıxan mineral sular, atılmış və unudulmuş yüz yerləri və nekropollar Azərbaycan təbiəti, Azərbaycan tarixi və bu tarix turizm üçün əsl mərkəzə çevrilə bilər. Bu vulkanın gözü hələ də indiki vaxtda necə var olduğu kimi qalır. Yəni o baxmır ki bu dağ çoxdan yaranıb vulkanın gözünü qalmasından sübut olur ki bu dağ vulkandan yaranmış dağdır bu dağda olan bu demək vulkanın el arasında deyimə görə çox böyük şəfa ocağı da sayılır. Çünki burada dərdi olan xəstələr olan zaman cəmaət gəlir burada osdan götürür, ondan istifadə edirlər. O xəstəliklərin şəfa tapmasında Allahın köməyi ilə onlara çox böyük əhəmiyyət verir. Hündürlüyü təxminən 80 metrə bərabərdir. Şürsənqi sözünün etimologiyasına diqqət eləyəndə Bir çeşid e, çeşidli versiyalar mövcuddur. Onlardan e, biri kürün sənğidir, digərləri bəzi hadisələrlə əlaqəlidir, mifoloji hadisələrlə, amma ən ağlayanı isə Şumerlərin adı ilə məlliddir. Qurban Vitay oğlu Elgiz Abdurəhmanov Səmlişahlar oğlu Dünya TV